Çok cezasın. So so. Yeter. Arada bir İngiliz dilini öğren lan gıcı. Siz aynı sesini istiyordunuz soyu. Sen dediğin o çellesinin eğri kantofkası. Kaçır dona beni. Salam agedim yani kralı. Kanım kırıdardı ya beyefendi. Tam dəqiqəli özündən bürəm, nədir? Nə dəqiqləşdir onu? Sağlıq olsun inşallah, bir gün çimiz gələrik. Ya sən mənim kimi balığı tutursan da, nə qızıl balığı? Məndən sonra bir ikisinə də ilişcək, xeyli sözə söhbətə salcək səni. Nətəsən, özün nətə istəyirsən? Belə, dona! Baş sponsor Bizon. Xüsusi sponsor Madeira Mebel. Sponsor BMZ College, xaricdə təhsil mərkəzi təqdim edir. Sevir, sevmir. Şənbə günü saat 13-də Xəzərdə.